Qızlar, sizi gətirdim botanika bağına. Mamamın keçən dəfə göstərmişdim güllərini. Baxın necə gözəl açıb da. Çox gözəl deyil. Baxın, burada butonlar da var. Çox gözəldir. Çox həddən artıq. Bunu kaldıra qoyub pikəsini. Nə boyda? İndi göstərəcəm sizə. Bunları keçən dəfə göstərmişdim. Demək bu gülü mənə rayonda mənim yaxın bir Udin qonşumuz var. Yaxın rəfiqə deyərdim də. O vermişdi elə bir mənim yaxın adamıma. Mən də ondan bir elə bir qıç götürmüşdüm. Bu boyda mamama gətirib vermişdim. Görün necə gözəl olub. Kəpənək gülüdür. Görün necə gözəl açıb. Super də. Çox gözəldir. Bu da baxın açır. Gül açacaq. Yəqin ki sabaha bu da qəşəng gül açacaq. Qızlar, sizdə bax həyət evində olan izləyicilərimə deyirəm, kimdə əgər belə o yay gülləri varsa, kartoşka gülü kimdə qeyri-adi belə tumlar, nə olar, mənə toxumlar göndərin də. Mən Allah qoysa gedəcəm inşallah bir həftəyə zada Oğuz'a əkmək istəyirəm də. İndi gül əkən vaxtı. Özümdə var bir 30-40 cür yəni softda gül toxumları var. Əgər qeyri-adi gül toxumlarınız varsa, puluyla da alaram. Göndərin mənə qəşəng. Alım aparım həkim. Baxın qızlar, həmin o gülün bu evə qoyubdum ama görün nə gözəldir. Çox gözəldir. Çox. Axşamımız xeyir olsun qızlar. Hər vaxtımız daha doğrusu xeyir olsun. Demək bu qoyunun bud hissəsidir. Bunu mən kəsdim. Elə bir sümüyündən ayırmadım ama elə bir belə elədim də. Va belə. Va belə. Açdım, elə bir belə idi. Bunu açdım qəşəng. Belənin içinə. Ondan sonra qəşəng duzladım. Sonra qəşəng istiotlayıram. Qəşəng istiotladım. Hay can. Yaxşı mumu qoyun. Qəşəng istiotlayandan sonra da. Demək qızlar, ətləri araladım. İçərisindən sarımsaqları taxdım. Siz bir əlimdən çəkib bir əlimdən paylaşıram. Baxın belə araladım. Ətin içinə sarımsağı taxdım. Çox dadlı olur belə olan. İndi biraz da ət aralayıb içinə kök salacağım. Demək qızlar, bax əti belə araladım. Kökdə uzun-uzun doğrayıb saldım ətin içinə. İndi bunu qəşəng sos hazırlayacağım. Bal, mayonez, zeytinyağı, və salam. Qəşəng çəkəcəm bunun hər tərəfinə, bağlayacağım pişmə kağızı ilə. Bu şəkildə soyuducuda bastırma saxlayacağım. Sabah da Allah qoysa bişirəcəm. Təsəvvür edirsiniz indi bu necə ləzzətli bir şey olacaq. Daha bu ayağı da belə ayırdım. Əti də belə. Bu, onu sağlam bura. Belə. Deməli qızlar, qəşəng üstünə çəkdim hamısını. Və fayqanı altdan fayqa alüminium üstündən pişmə kağızı sərdim. İndi bunu qəşəng bükəcəm. Bunu da belə gətirəcəm bura doğru. Belə. Belə. Bunu da belə qəşəng bükəcəm. Qəşəng bükəcəm. Belə. Vəssalam, bunu da büktüm. Bu şəkildə yerləşdirirəm soyuducuya. Qalır soyuducuda. Sabah inşallah axşam tərəfi də elə bil ki iftara yaxın bunu bişirəcəm Allah qoysa. Hardasa 2 saat bişməlidir. 2 saat və 1 saat belədicə də bişəcək fəlqayla. Sonra götürəcəm fəlqanı falan hamısını çıxardacam. Qoyacam tam qızarsın. Birinci belə pişir ki pambıq kimi yumuşalsın. Ondan sonra da qızarsın. Yox, bu getdi soyuducuya. Deməli qızlar, tümbəki hazırlayıram. Tümbəki bilirsiniz ki adı belə mənim özümə məxsusdur. Yəni o adı özüm qoymuşam bu yeməyə. İnşallah ki sizlə də paylaşacağım. Bunun tərkibi biraz fərqli eləyəcəm. Mal ətinin bel hissəsidir. Görürsünüz sal ətdir. Bunun kənarlarını çıxardıram. Bax bu hissələrini çıxardıram. Ondan sonra bunu laylay doğrayacağım. Onu da döyüb langet halına gəl. Doğa deyirəm qızlar sizə. Saxla bir dənə. Özü süzmə doğası. Dəhşət.
Yaxşıdır. Sabahınız xeyir olsun, qızlar. Hər vaxtınız xeyir olsun. Demək, bu qazanın, ikili yarı qazanın ən üstün cəhəti. Yarpaq böyük balaca çıxanda yarısını balaca bükürsüz bir tərəfinə, yarısını da uzun və dolmanın ən sonunda üzərini yarpaqla iki qat bağlayıram ki, dolma ilə yarpağı evə bişdikdə də rəngi öz rəngində qalsın, qaralmasın. Mütləq bunu eləmək lazımdır. Demək, qızlar, dünənləri sizə dedim ki, əti langetana gətirirəm tümbəki üçün. Ondan sonra duzluyuram qəşəng. İstiyotluyuram. Oy, da çox istiyotladım. Sonra kəkli otu vururam, çox az. Sonra içli əlavə edirəm. İçlikdə demək var vişnə, düyü, ondan sonra göyərti, bir də soğan. Sonra belənçinə bükürəm. İndi bir əllə bükə bilməyəcəm, amma belə bükürəm. Deməli, qızlar, hazırladım tümbəkləri. Fərqli içliklə hazırladım. Üzərinə də ən sonda kəkli otu əlavə elədim. Çox gözəl ətirli olur. Belə də dolma kimi bükürsüz və salam. İndi bir sözlə deyim ki, bunun biri polunu bəs edir bir nəfərə. O qədər doyumlu, tutumludur ki, yəni çox doyumlu olur da. Yəni onu nəzərə alın hər zaman, çox hazırlamayın. Demək, daha sonra tavaya kərəyağı yerləşdirirəm. Baxın, altda kərəyağı qoymuşam. Üstündən tümbəklər düzürəm və ən üstdə heyva düzürəm. Heyva çox gözəl ətirli eləyir. Ümumiyyətlə çalışın. Bax, indi heyva mövsümü deyəndə ki, indi heyva var. Alın, saxlayın buzluqda. Lazım olanda belənçinə istifadə edin. Mənim buzluğumda yəni həmişə heyva olub. İndi bu düzdür. Sveci heyvadır, amma yenə də mənim buzluğumda həmişə heyva olubdur. Belə. Demək, qızlar, ən üst qata da heyva, yağ yerləşdirdim ki, yağ heyvaya yayılan, yağ heyvaya dəyəndə çox gözəl ətir bürüyür. Ondan sonra bir dənə də boş qap yerləşdirirəm belə. Beləncin. Və ən sonda bir stəkan qaynar sarı kökü su əlavə edirəm. Belə boş qabın üstünə əlavə edirəm ki, hər tərəfə eyni bərabər paylanılsın. Və salam. Qapağını bağlayıram. Qapağını bağlayıram. Əgər bağlansa, qoyuram bişməyə. Vam atəşdə düz saat yarım bişəcək inşallah. Demək, qızlar, krab salatı hazırlayıram. Bunun üçün krab palıçqalar var, marketlərdə var. Bu göstərim. Deyə belə. Bax, bundan. 2 manat 40 qəpiydi səhv eləmirəmsə. Doğruyuram krabı. Yumurtamı pişirib doğruyuram. Üstündən yumru düyü vururam. Yumru düyünü də pişirmişəm. Və şüyüt vururam. Şüyüdü doğramışam. Balaca-balaca. Daha sonra şirin qarğıdalı əlavə edirəm. Və ən sonda nar əlavə edirəm. Qatışdıracam. Deməli, qızlar, Tiblisi salatını hazırlayıram. Bunun üçün əvvəlcə can ətini tavaya əlavə edirəm. Bir də mən silikon qaşıqlayır. Və can ətini gördüyünüz kimi uzun-uzun doğramışam və boş, yağsız tavada qızardacam. Yağsız da, yəni çünki Tiblisi salatını bilirsiniz ki, yəni bilənlər bilir ki, zeytun yağı ilə olur. Ona görə əti yağsız qovuracam. Çox dadlı salatdır. Deməli, qızlar, indi keçirəm. Tiblisi əslində salat eləyəcəkdim. Eləmirəm, dəyişirəm o salatı. Deməli, bu əti dünənləri qovurdum. Can ətidir. Burada rəngli biberləri nazik-nazik doğradım. Üstünə bişmiş lobi əlavə edirəm. Daha sonra yenə şüyüd əlavə edirəm. Doğranmış şüyüd. Qarğıdalı əlavə edirəm. Şirin qarğıdalı. Sonra qatışdırıram qəşəng bombayan içinə. Belə ürəklə qatışdırmaq lazımdır ya. Ümumiyyətlə, salata yeməyə ürək qoymaq lazımdır, qızlar.
Bu soğan qabığı da kadra postu, ayıb yox. Yadımdan çıxıb sizə krabın hazır vəziyyətini göstərməliyim. Hə, krab mayonez vurdum, qatışdırdım və hazırdır. Qoyuram soyuducuya. Bunu tartelet pan eləmişəm. Onun üstündə təqdim edəcəm. Tartelet panı da ayrıca video şəkildə səhifəmdə paylaşacağım. Bir də ki, qızlar, salatı ayırdım. İki hissəyə ayırdım. Demək, birinə nar şaraplı sos hazırladım. Demək, burada zeytun yağıdır, nar şarabdır. Ondan sonra nə vurdum? Hə, limon sıxdım. Deməli, birinə bu sosdan qatacağım, birinə də mayonez qatacağım. O şəkildə süfrəyə təqdim eləyəcəm. Qızlar, o sosla elədiyim datlıdır da, çox datlıdır. Pəhrizdə sizsə mütləq eləyin. Hə, bu salata da, baxın, gördünüz, 2 xörək qaşığı mayonez vurdum. Biraz da bu İran qaymağından vururam. Hə, ondan sonra qatışdırıram, az vurdum. Çünki lobya canına çəkəcək, sonra süfrəyə təqdim. İndi nə qədər mayonez vursam, lobya canına çəkir onu. Amma bir də qalan elə bir ki, mayonezini də süfrəyə verməmişdən bir 15 dəqiqə qabaq vuracağım ki, lobya canına çəkə bilməsin. Əlimi belə tutmuşam burada, nesim görünür. Tümbəkini də unutmamışıq. Bilirsiniz nədir bu qızlar? Dəhşət. Ətri bütün evə yayılıb da. Dəhşət, dəhşət tatlı bir yeməkdir. Mütləq şəkildə hazırlamanızı tövsiyə edirəm sizlərə də. Demək, qızlar, badımcan salatı hazırlayıram. Deyərdim ki, mənim ən favori salatlarımdan biridir. Qızartmışam badımcanları, yığmışam safetdən üstünə ki, çəksin yağını. Burada götürürəm. Qəşən qızartmaq lazımdır. Burada badımcan mütləq qəşən qızarmalıdır. Daha sonra qızlar, rəngli biberləri doğruyuram və yağda 1-2-3 dəqiqə qovururam. Demək, qızlar, baxın, 1-2 dəqiqə qızartdım biberləri. Amma duz, yəni istiot heç nə vurmuram. Çünki ən sonda vuracağım salata. Həm də vurmuram ki, duz, su salmasın biberlər. Evi biraz yumuşaldı, kifayət edirdim. Və sağ, götürürəm. Daha sonra soyuğun döşəsini gördüyünüz kimi nazik filet şəkilini, nazik doğruyuram və qızardıram. Duz vurmamışam ki, bayaq qeyd elədiyim kimi suyunu bıraxmaq tələb. Duzunu istiotunu axırda vuracağım. Deməli, qızlar, gördünüz ki, artıq toyuq qızarıb, suyu falan yoxdur. Ondan sonra duzunu əlavə edin. Duz da çox əlavə eləmirəm, az əlavə edirəm. Biraz da istiot əlavə edirəm. Onu da çox az əlavə edirəm. Məsələn. 1-2 dəqiqə də qızarsın, götürəcəm. Yəni, çox qurutmayacam da. Yəni, soçunu götürəcəm. Belə. Deməli, qızlar, bu dünən o hazırladığım burjaninadır. Qoydum soba qabına. Soba qabına da yağ falan heç nə vırmıram. İndi qoyuram sobaya 600 rejimdə, 300 dərəcədə. 1 saat belə pişirəcəm. 1 saatdan sonra bunu açacağım ki, hər tərəfi qəşən qızarsın. Ya Allah. Deməli, qızlar, göbələyin qabığını soymadan, belə çirkli göbələk olanda, xırda da, yəni bunları bir-bir təmizləmək olmur. Necə təmizləyir? Görsünüz, su doldurmuşam və 2 böyük elə bir aşbaşıq ilə bir də un vururam və qəşən-qəşən qatışdırıram. Daha sonra bunu yaxşı-yaxşı belə-belə, görsünüz, tərtəmiz-təmizlə, onun bütün oba gördünüz. Gəl, bir dənə bunu göstərim. Baxın, bu əlimin altında. Görsünüz, tərtəmiz təmizlənir. Sonra bir dənə də yuyacağım su. Deməli, qızlar, bayaqlara paylaşdığım badımcan salatını artıq yığıram. Demək, bu toyuğun döşətidir. Dün gördünüzdə qızartdım. Bu biberlərdir. Sonra təzə sarımsaq əlavə edirəm.
badımcana çox yaraşır. Bu qızartdığım badımcanlardır, doğradım. Uzun-uzun, dostla qızarmışdı deyə belə əzik görünür. Hə, indi qaldı pomidor. Deməli qızlar, pomidoru da əlavə edirəm. Pomidor, çeri pomidor əlavə elədim. Çeri yoxdursa, tapmamışsınızsa, böyük pomidorun içini çıxardım. Ancaq kənar hissələrini əlavə edim. Böyükləri kisəyə böldüm. Balacalar belə də qalsın və qoz əlavə edirəm. Qozu çox xırdalamıram, çünki belə ağızda hiss olunanda daha ləzzətli olur. Və ən sonda keşniş əlavə edirəm. Bu biraz sarı oldu. Bir də mayonez əlavə edəcəm. Duz və qatışdıracağım. Duz əlavə elədim. Mayonez də əlavə edirəm. Mayonez bura çox getmir. Yəni mayonez bilinməməlidir. Çünki belə bilinsə ürəyə vurar da. Mayonez bilinməməlidir qızlar. Amma nə deyim, mən bu salatın dadından sizə nə deyim, dəhşətizmdir bu. Qızlar, rafayalı salat eləyirəm. Demək, qara gavanı xırda-xırda doğramışam. Yumru düyüdü, toyuğun döşətidir, pişirmişəm, üyütmüşəm. Bu da qozdur, üyütmüşəm. İndi vuracağım duz, bir də mayonez. İyi qatışdıracağım. Bu da rafayalı salatı. Zubaçiskaları da qoyuruq. Üstünə də qara zeytun taxacaq. Belə deyəm. Benim için. Demək qızlar, bir saat keçdi. Artıq fazanı açıram. Fazanı açıram. Kaş ki deyirəm, bu kameranın iyi keçirmə qabiliyyəti olardı. Demək qızlar, fazanı açdım. Gördüyünüz kimi artıq ət sümükdən ayrılmış vəziyyətdədir. İndi qoyacağım. Yenə həmin dərəcədə qıpqırmızı qızaracaq inşallah üstü. Qızlar, baxın, süzdüm göbələyim. Görürsünüz, tərtəmiz oldu. Amma qabığını falan soymamışam. İndi nə edirəm? İndi üstünə elə ağ qalması üçün limon sıxıram hər tərəfinə. Sonra daha duru yağda qızardacam. Qızlar, baxın, artıq hazırdır. Söndürəcəm, çünki biraz da qalsa yanacaq. Baxın qızlar, göbələyi görsünüz, heç qaralmadı. Göbələyim jülyen hazırlayıram, soğansız ama. Göbələy qızarandan sonra toyuğu da qızartmışdım. Əlavə edirəm üstünə. Və ən sonda üzərinə qaymaq əlavə edirəm. Qaymaq əlavə edirəm və qatışdırıram. Və qatışdırıram, qəşəng bir 5 dəqiqə. Qovrulur deyirəm, qaymaqla bir yerdə qarışsın, ondan sonra holland pendirinin üstünə əlavə edib qoyacam sobaya, amma başqa tavada qoyacam da, bu tavada qoymayacam. Elə bir süfrəyə nə də təqdim edəcəksinizsə, jülyeni o qabda da hazırlayın. Belə, 5 dəqiqə qaynasın qaymaqda, yəni biraz suyu çəkilsin qaymağın, ondan sonra holland pendirini əlavə edəcəm. Baxın qızlar, gördünüz ki, belə pıq qapıq, qəşəng, bu qaymaq pıq qapıq var, belə bir vəziyyətə gəlib. Onda qazın altını söndürüb, üstünə holland pendiri əlavə edib, sobaya qoymaq lazımdır. Qızlar, bilirsiniz ki, mən sizin xətrinizi çox istəyirəm də, yəni mən sizdən heç nə gizlətmirəm. Mən artıq ikinci dəfədir ki, bu pendirdən istifadə edirəm. 2 manat 29 qəpiyədir və bu hər gün holland pendiri, vallahi deyirəm. Soba üçün dəhşətdir, yəni müsbət bir pendirdir. Valla, harada gördünüz, alın pizzanızanın üzəri üçün də superdir ya, superdir. Qiyməti də yaxşıdır. Belə balaca olmağına baxmayın. Mən bunu çörkədən keçirdəcəm, görün nə boydur, yəni çox bərəkətli pendirdir. Baxın, qızlar, bir aləm burada pendir var. Mən pendiri belə səpirəm üstünə, amma... İndi bunu pişirməyəcəm. Bunu qoyacam qalsın. Elə bir ki, süfrəyə verməmişdən bir 5 dəqiqə qabaq. Bunu qoyacam sobaya, qəşən, qaynar sobaya. Bu əriyəcək. Bunun üstü belənin içində qırmızı bir vəziyyətə gələcək. Ondan sonra mən bunu təqdim edəcəm süfrəyə. Hə, bu mənim soğansız, öz üsulumla hazırladığım jülyenim. Qızlar, bu da mənə sizdən limon tabağı belə deyim də
ideyası. Baxın, limonu belə səbət kimi kəsdim. İçinə də gülləri qoydum. Bu məkkə gülüdür. Bu da məkkə gülüdür. Bu olsa çaya atılır. Darçını da həmişə limon qabının yanında belə qoymaq lazımdır ki, bəlkə kimsə darçını götürüb çayına atacaq. Bu qədər asan və gözəl. Buralarda uçur. Belə. Bu da qızlar, mənim meyvə səbətim belə deyərdim. Meyvələri bu şəkildə yığdım. İnşallah kəsimi də göstərəcəm sizə. Bu da demək krab salatıdır. Tartaletkanın içində. Baxın, doldurdum tartaletkaların içinə. İnşallah paylaşacağım hamısını reçetini kızlar sizlə. Bu da kızlar şahnaya plovnaya. Mənim şahnaya plovnayamdır. Ətim biraz qaralıb ama yediyor. Can ətiydi ama yenə də qaraltdım. Şahnaya plovnaya sizlə paylaşmışam da səhifəmdə var. YouTube-da da var, TikTok-da da var, burada da var. Daxil olub baxa bilərsiniz. Bu da qızlar mənim blinçiklərimdir. İç ətlidir. Çox az xəfif düyü var içində. Və ən əsaslı onu deyim ki, blinçikin hər tərəfini yumurtaya batırıb, suxarıya batırmışam. Bunu sizlə paylaşmışam. Linkini hal-hazırda, inanın ki, vaxtım yoxdur yerləşdirməyə. Allah qısa sabahları yerləşdirəcəm linkini. Bu da qızlar Caesar salatımdır. Caesarı da dəfələrlə sizlə paylaşmışam deyə də belə ətraflı göstərmədim. Süfrəyə də bu cür təqdim edirəm. Qatışdırmışam, sozunu belə-belə səpmişam. Ən sonda holland pendiri, bir də pomidor. Bu da qızlar şah plovumdur. Görünəcə gözəl çıxıbdır. Maşallah olsun. Jolyendən qalan budur. Qızlar, görün nəyə tapmışam. Böyürtkən mürəbbəsi. 2 il bundan qabaq hazırlamışam. Mürəbbə deyirəm, döyməcə. 2 il bundan qabaq hazırlamışam. Amma görün necə gözəl qalıb. Dadı da ki, hər zamanki kimi dəhşətizəm. Salam, hər vaxtınız xeyir olsun qızlar. Hamınızı salamlayıram. Oruç tutanlar, cümləmizin orucu qəbul olar inşallah. Artıq çox az sayılı günlər qalıb bayrama. İnşallah bayram üçün qəşəng süfrə istəyirəm açım. Sizlərlə də paylaşım inşallah. İndi də bugün menyumda kartof qızardıram. Axırda da sarımsaqla şüyü də əlavə edəcəm. Yanında çox güman ki, inşallah üzümüzə gələn həftə bu möhtəşəm resepti sizlə paylaşacağım. Bu dəhşətdir də, qaymaqdır da. Yəndə elə biləcəksiniz ki, içində qaymaq var. Yəni, o qədər dadlıdır, o qədər ləzzətli bir resepti ki, tam adımcan qızartması, bir də pomidor qızartması, toyuq kotlet edəcəm. İnşallah bir də bu blinçiklərdən sıra günü hazırlamışdım, dondurucuda saxlamışdım. Çox güman ki, inşallah üzümüzə gələn həftə bu möhtəşəm resepti sizlə paylaşacağım. Bu dəhşətdir də, qaymaqdır da. Yəndə elə biləcəksiniz ki, içində qaymaq var. Yəni, o qədər dadlıdır, o qədər ləzzətli bir resepti ki, tamamilə ayrı bir üsullandır da. İnşallah paylaşacağım. Mənim kotletlərimdir. Buradan qızları yanmış kimi görünür, amma yanmayıbdır. Vallahi yanmayıbdır. Çox qəşəm, pambıq kimi yumuşaqdır, baxın. Bunun da resepti var da, dayı səhifəmdə.